Burada qırılan ağacları görürsünüz. Bura Nəsimi rayon ərazisidir. Yaşam MTK burada tikinti aparır. Yaşam MTK görürsünüz ki, buraları hasarlayıblar hamısını. Bax, ağacları necə qırıb atıblar. Baxın. Ekologiya Nazirliyi bir ağacın qırılmağına görə cinayət işi açır rayonlarda. Bakının mərkəzində ağac qırığını gedir, heç kim baxmır. Bax belə. Gedək o tərəfdən. Göstərəcəyik belə. Нет. Это сайт. Это они что ли все сделали? В смысле они? Туда щерчат крыб пуллары. Нет, но это был мусор здесь. Ага. Они только забор поставили. Но эти тоже срубят. Он мне знаешь, что вчера сказал? Говорит, экологии мы заплатили, она возьмет деревья, перенесет в новое место, посадит. Как это? Что сказать? Göz çıxardacaqlar. Da, da. Biz nə isə, şəhəs istə qayt texnika, prəm, bəlşoy ekskavator bəriyot, deyirəm. 30 illik ağacı çıxartmaq olmur axı. Ou, yəsə ki, texnika səviyyə, prəm, o takıq, vəkapıyıq, skorlin. A, etər şey yerimdə, hamısını şey eləyir. Da, kəndəşən, səv parubət, yasna deyilər. Kimdir ki, burada şey? Kim? Kuy uzbəy, tam prorab yəs. Stroyka idiot. O, tam zaydi, tam, deyil, ofis toy. А вы с какой конторы? Я журналист. А, ты журналист? Да. Слушай, что ты это... Тоже снял, снял уже там. А там ты видел два дома строить сзади? Видел, видел, снял. Это вот за 5 лет, пока мы тут 5-этажный жильем, за 5 лет нас обложили. А это давно строят? Много деревьев было, да, тут? Нет, ты знаешь, деревьев, наверное, тут 5 сломались. Вот там было. 5 штанасын грыбло. Да, там как раз вот не было деревьев, где они ломали. А вот это все, конечно, пойдет по строю. Gördüğünüz kimi, yeri sakin deyir ki, artık 5 ağac kırılıb. Burada ağaçlar çoxdur. Bu... Yerli sakinlərə deyib ki, bu ağaçları Ekologiya Nazirliyinə pul vermişik, çıxardı, bari yerdə bastıracaqlar. Bu gənc ağaçları hamısını bastırmaq olar, amma yaşlı ağaçları olmur. Hamısı odunluğa gedəcək. O tərəfdən də indi gedə bilmirik, şəkillərini çəkmişik. Orada da bir yüzlərlə ağac var, bax belə. Söyüd ağacıdır, cökə ağacıdır, həm şam ağacıdır. Gördüyünüz kimi gedək qarşı tərəfdən çəkək. Əli qəl. Say, say. Sənə nə qədər? Hay bu ağaçlar qarşı. Elə onu çəkirəm də. Mən çəkəcəm. Mən bildiyim orada ağaçlar. Hamısından sənə nə qədər? Yazığım gəldi o ağaçlar. Hamısını qardaş. Bir dənə bilə qoymadı. Kəsdilər, bir dənə maşına aparırlar. Harada tərəfdə kəsdilər? Elə burada bu... Bu, bunlar da. Bu, yaşam MTK. Hamısının yaşam başlığı burada. Bəkən bir 70 hashtag'dan zeytin ağacları var. Hamısını qoydular, bu bölgüsü kəsirlər. 70 dənə? 70 dənə hashtag'dan zeytin. İndi özü üçün, get aşağıları var. Hayısı var. Prezidentimiz əmir vermişdi, bir dənə ağac kəsən qolumuzu kəsirlər. Aha. Bir qardaş. Onlara bir... Hara baxırlar bunlar. Əmir eləmirlər, bir şey eləmirlər. Gedək oradan bir dənə baxaq.
Ha tərəfdən kəsildiyini bir dənədir. Bunlar bilmirlər, neyirlər, ancaq onu bilirlər ki, pullarını versinlər, işlərini görsünlər. Üzgünlük deyil axı bu, yaşıllaşdırma əkməkdənsə kəsir. Gəlib kəsən kimdir yaşıllaşdırma? Yox, özləri. Gedir sakirdə yaşıllaşdırma, nə istəyir şey var burada? Gedir sakirdə yaşıllaşdırma, gəlib burada kəsə bilər, yox. Yaşıllaşdırma nə ixtiyarı, başı ağızı kəsini qoysun, özləsə görə. Yaşıl ağacları. Hamısı bu darabadanla bağlayırlar, dikləşdirirlər, bir dənə içəri girmək olmur, görsəndir. Deyər bunlar içəri iş görürlər. Geri bax ki, mən səhərdə hamısını kəsib qoyurlar böyük işlə. Bir dənə ağacı qoymuyorlar, hamısını kəsib, bir dənə yer yoxdur ki, girib baxasam. Hamısını böyük işlə qoyurlar. Atırlar maşına, aparırlar. Kəsən kimi atırlar maşına, aparırlar. Deyər burada ağac olmuyor. Pırqaboy da bağlıdır, 20 yanvar. Buranın adresi 20 yanvar küsəsi gelirdi. 20 yanvar küsəsi, 5-ci mikrofon. Yani 95 nömrəli orta baxsadır da, 95 nömrəli məhz baxsadır. Bilməkdir mümkün deyil, hər tərəf bağlıdır. Pırqaboy. Lan ofisləri qabağdandır da. Ofisləri qabağdan, ha, iş sağ ol. Başına, iş mərkəsi var. O tərəfdə. Yəni pırqaboy bağlıdır, o yəni suyu girilmək mümkün deyil. Oldu qadır. Yerli sakinin dediyinə görə eşitdiniz bu 70-80 dənə zeytun ağacı kəsilib. Gedirik qabaqdan baxmağa. Gördüyünüz kimi nə boyda sahədə ağaçlar hamısı kəsiləcək bunlar. Şirkət özü burdadır. Bu şirkətin ofisidir. Ofisidir. Ofis də burdadır.